İkinci Dünya Müharibəsi dövründə Alman nazistləri ilə əlbir olan ermənilərin radikal Daşnaktutun partiyası Almaniyanın müstəmləkəsi də olsa, Şərqi Anadolu, Dağlıq Qarabağı, Borçalını da əhatə edən Böyük Ermənistan yaratmaq üçün səylərini daha da artırmışdı. Bunu SSR-nin arxiv sənədləri üzə çıxarır. Odur ki, indi Qarabağın erməni torpağı olmasını iddia edənlər əslində faşistlərdir. Bu sözləri bugün Bakıda keçirdiyi mətbuat konfransında Rusiyalı politoloq, tarixçi və hüquqşünas Oleq Kuznetsov dedi. Kuznetsov vurğulayıb ki, sənədlərin tam olaraq araşdırılması bir neçə ay tələb edir. Biz bugün Azərbaycana Dövlət Təhlükəsizlik Xidmətinin arxivindən çıxarılan sənədləri araşdırmaqda davam edirik. Bu çox vacib bir prosesdir. Bütün sənədlər araşdırıldıqdan sonra biz artıq bu sənədlərin beynəlxalq ictimaiyyətə tanıdılması haqqında düşünə bilərik. Ola bilsin ki, bu sənədlər əsasında broşurlar yaradılacaq, bəlkə də ayrı kitab yazılacaq. Məlumatlar müxtəlif dillərə, ən azı BMT-nin əsas 6 dilinə tərcümə olunacaq. Daha sonra isə kitab yaxud broşurlar dünyanın müxtəlif ölkələrində tirajlanacaq. Xatırladaq ki, bugün Bakıda Beynəlxalq Mətbuat Mərkəzində Rusiyalı tarixçi, hüquqşünas Professor Oleq Kuznetsovun Ermənistan nazizm tuğyan etdiyi ölkə adlı silsiləsindən olan ikinci mətbuat konfransı keçirilib. Tədbirdə Oleq Kuznetsovun Azərbaycanın Dövlət Təhlükəsizlik Xidmətinin arxiv fondundakı elmi araşdırmalarının yekunu və əsəri dövlət təhlükəsizlik orqanlarının hazırda Ermənistanda dövlət səviyyəsində qaldırılmış tsixoxronizm nazizm ideologiyasının özündə təcəssüm etdirməsini təsbit edən və Dövlət Təhlükəsizlik Xidməti tərəfindən açılmış məxfi materialların ikinci hissəsi təqdim olunub.